Qax rayonunda yol nəqliyyat hadisəsi baş verib. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə səhər saatlarında şəhər ərazisində qeydə alınıb. Rayon sakini İntiqam Mirzəyevin idarə etdiyi VAZ-2104 markalı mini avtomobili ilə Cuma Məmmədovun idarə etdiyi Ford Transit markalı 3 maşını toqquşub. Nəticədə Mirzəyev müxtəlif dərəcəli bədən xəsarətləri ilə Qax rayon mərkəzi xəstəxanasına çatdırılıb. Fakt araşdırılır.